bu berberhanaya girəndə özünüzü sanki muzeydəymiş kimi hiss edirsiniz. 100-ə yaxın müxtəlif bərbərlik alətini Salman İsmailov 18 il ərzində toplayıb. Özü 25 ildir bərbər işləyir. Deyir ki, indi bərbərlər bir neçə alətdən istifadə edir. Əvvəllər isə belə alətlərin sayı yüzlərli olub. İtiləmək üçün, saçı burmaq üçün və s.v. yüzlərcə alətlər var idi. Və ustalar o vaxtı bunu peşəkarca bunların hamısını istifadə edirdilər. Sadəcə bu aləti çox adam oxşatır, deyilər ki, bu musiqi alətdir, suradırca bu belə bir... Əslində nədir amma? Əslindən çox maraqlı, iki tərəflə kömür daşla hər iki tərəfdən lezvanı o vaxtı itiləyirdilər. Siz nə fikirləşirsiniz, bu nədir, hansı alətdir, nə üçündür? Nə aləti saata da oxşuyur, amma yox. Bu qədimlərdə böyüklərimizdən də görmüşdük. Babalarımızın var idi üz qırxmaq üçün o üzəri dəlikli hissəsin. Əgər bizim bəli, yaşlı olanlar varsa xatırlayar. Elə bir şey deyilsə. Bu mexaniki üz qırxmaq üçün alət idi. Hə, bunu elektriklə işləmir. Fikir verdiniz. Aha, səsə gəlir. Bəli. Bu şəkildə fikir versəz. Bunun nə qədər yaşı var? 1950-ci ilin modı Manaka. Da bu şəkildə bəli, üzü təmizləyirsən. Bəli, üzü təmizləyirdilər. Bu təxmini 80 ilin Avstriyan modelidir. Bu mexaniki sadə bir işləməklə bu qaşları, burunları və tüklərin, burun tüklərini bu təmizləyirdi. Bəli. Zəhmət olmasa bu hissəni əlinizə tutun. Fikir verin. Əsas bu səs gəlirsə, bu lezviyə fikir verin bir də. Bu yaşıl daş, bu kömür daşdırdı. Bu onun hissəsində lezviyə gəzdikcə itilənirdi. Bunun təxmini 70 yaşı var. Bu nədir? Bu 120 ilin saç üçün, qıvrım saç eləmək üçün fen idi. Fen idi. Bunu qızdırırdılar və bu yolla saçı sıxıb, fırladıb saxlayırdılar. Biquidi də deyirlər bəzən. Bəli, bəli, elə Sovet vaxtında ona da elə biquidi gedirdi, bəli. Amma bu Sovetdən də çox o tərəfə gedir yaşı. Bu imenə bu alətin yaşı 120 yaşına çoxdur, amma bu gedir 2 əsrə, 3 əsrə o tərəfə gedir. Bəzi alətləri dostlara hədiyyə edib. Bir çoxunu isə baha qiymətə hərracılardan əldə edib. Salman deyir ki, çoxları ilə başa düşə bilər ki, bərbərxanasında bu kolleksiyanı toplamaqla xidmətin qiymətini qaldırmaq istəyir. Amma belə deyil. O da başqa bərbərlərlə eyni qiymətə saç kəsir. Hər zaman gəlsinlər, birinci havayı muzeyə baxsınlar. Sonra belə deyək, mənim zarafatçı deyim ki, cibinə görə qəşən bir belə deyək, qulluq olunacaq. Salman kolleksiyasının sayını daha da genişləndirmək üçün yenə də axtarışdadır.